5-ci sinifdə oxuyur. Bəli. Arzuları Çin olacaq indidən deyə bilərəm. Çünki bu ilin axırında biz yeni format, bizim indi elektron imtahanlarımız var və bu əsasən dövlət qulluğuna qəbul və müxtəlif növ o imtahanlardır ki, orada iştirakçıların sayı azdır. Çünki bizdə elektron iş yerləri hələ ki çox az edir, təxminən 200-250. Amma bu ilin axırında biz yeni bir korpusu inşa olunur, indi təhvil veriləcəkdir və orada 850 nəfərlik kompüter arxasında imtihan vermək imkanı olacaqdır. Və biz demək olar ki, müxtəlif növ imtihanları həmin formatda keçirəcəyik.